Tamam mı? Oraya geçtim. Tamam dedik. Gəli Ahmet ərə, dayı ki çarək var, dayı ki eyvandayı ərə, həmi dayı ki mək kətkar. Juan ərə səlam eyvanı et taybət ərə, şimbalda tefərə, hiç nizarın nikar ərə, dərna kəmin əndətini, dərna kəmin telefonu, dərna kəmin dargəl. Şibayın təşik dayı ərə, kefxaşın, جوشن همورارن تندرستی وان زلجیه تایبت سلاوی وان جاردن جگل آمده را جگل امگانی مرا دیگر را اجوا همواره هی Вот так вот, наверное, так.